Dağıstan sərhəddində düşərgədə məskunlaşan və vətənə qayıtmağı gözləyən azərbaycanlılarla yerli polis qüvvələri arasında qarşıdurmada 11 nəfər xəsarət alıb. Axraz Riyanova isə istinadla xəbər verir ki, bu barədə Dağıstan hökumətinin mətbuat xidməti məlumat yayıb. Ötən gecə baş verən konflikt nəticəsində 6 polis əməkdaşı xəsarət alıb, 1 polis xəstəxanaya yerləşdirilib. Həmçinin 5 azərbaycanlı xəstəxanaya müraciət edərək tibbi yardım qəbul edib. İnsident zamanı Daxili İşlər Nazirliyinin 3 texnikası, Sərhəd Xidmətinin 2 avtomaşını və 1 mülki avtomobil zərər görüb deyə məlumatda bildirilib. Açıqlamada insidentin anlaşılmazlıq səbəbindən yarandığı da qeyd edilib. İnsident yalan informasiyadan qaynaqlanıb. Belə ki, Azərbaycana keçmək üçün siyahının ədalətsizcəsinə tərtib edildiyi haqda yalan yayılıb. Qeyd edək ki, soydaşlarımız Azərbaycana keçmək üçün adlarını siyahıya Dağıstan sərhədçilərinin rüşvət müqabilində salındıqlarını iddia ediblər. Narazılıqlar səbəbindən həyəcan siqnalı verilib və yaxındakı bölmələrdən yardım istənilib. Hazırda vəziyyət stabildir. Həmçinin bildirilib ki, Azərbaycan vətəndaşlarından 90 nəfər saxlanılaraq polis bölməsinə aparılıb. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.